sen bugün devin hakimisin. Günün sonunda buyurun. Artık görəcək xanımın dəyişimi odur ki, mütəxəssislərimizi VL otağına yola salırıq. Azərbaycan show biznesinin Lady Gaga'sı. Yerli Lady Gaga'sı. Arkandayam kölgə kimi, yanındayam nəfəs kimi, ah bir səs kimi o mənəm mən. O saç düzümləri. Daşıma, Hasan, dırma Hasan deyil, çəki baxımından. Və mən dəvət edirəm ki, o yeni imic ilə podiuma gəlsin. Buyursun. Ağlamaq istəyirsənsə ağla, problem yoxdur.